Tariximizin şanlı səhifələrindən birini vərəqləyirik bu gün. O səhifə ki, orada Şərqin ilk demokratik respublikası qurulub. O səhifə ki, orada Azərbaycan bayrağı milli dövlət atributumuz, Azərbaycan dili dövlət dilimiz elan edilib. Sadalananlar 23 aylıq hökumətin qəbul etdiyi qərarların bir qismidir. Və 1918-ci ilin bu günü elan olunan Azərbaycan Demokratik Respublikasının qısa taleyinin Gəncədən keçən bir dövrü var. Zülfiyan Telman qızı ilə Cümhuriyyətin 3 aylıq Gəncə dövrünə nəzər salırıq. Hadisələrin xronoloji ardıcıllığı. Adətən tarixə belə tərif verirlər. Amma hər şey xronologiya kimi quru və statik rəqəm ardıcıllığı deyil. Bəzən o rəqəmlərdən birinin altında o qədər böyük hadisələr cəmləşir ki, həmin rəqəm tarixin xronologiyasından çıxıb bütöv bir tarixə çevrilir. 1918-ci ilin 28 mayı kimi. Azərbaycanın müstəqil dövlət olaraq elan edilməsi, dünya xəritəsində dövlətlər sırasında adının hallanması Şərqin ilk demokratik respublikasının olmasını xarakterizə edir bu tarix. Sözün əsl mənasında tarix içində tarixdir, 28 may. Birinci Dünya Müharibəsinin olması, müharibədə dövlətlərin, güclü dövlətlərin tamamilə zəifləməsi, Rusiyanın özünün də 300 ildən artıq hakimiyyətdə olan Romanovlar sülaləsinin hakimiyyətdən gerilməsi. Bütün bunlar imkan verdi ki, hələ 1828-ci il Türkmençay sülh müqaviləsindən sonra Rusiyanın tərkibinə qatılmış Azərbaycan xalqı özünün müstəqilliyini qoruyub saxlamağa çalışdı. Bununla Azərbaycan xalqı bütün dünyaya sübut elədi və göstərdi ki, bəli, doğrudan da bu xalq müstəqil yaşamağa qadir olan bir xalqdır. Daha bir fakt isə bundan ibarətdir ki, demokratik respublikanın elan olunması nə dərəcədə vacibdirsə, onun paytaxtının seçilməsi də bir o qədər əhəmiyyətli idi. Amma həmin vaxt Bakıda erməni-bolşevik alyansı at oynatdığından tək bir Gəncə qalmışdı. Eyni zamanda Gəncənin paytaxt seçilməsini labüd edən digər səbəblər də var idi. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasında əməyi olan Azərbaycan oğullarının əksəriyyəti ya Gəncəli idi, ya da fəaliyyətləri birbaşa Gəncə ilə bağlı olan şəxsiyyətləri idi. Həsən bəy Ağayev, Xudadad bəy Rəfibəyli, Nəsib bəy Yusifbəyli, Fətəli xan Xoyski kimi şəxsiyyətlərimiz məhz Gəncə torpağının yetirmələri olub. Elə bütün bu sadalananlar da Gəncənin Azərbaycan Xalq Cümhuriyyətinin paytaxtı seçilməsinə zəmin yaradan əsas amillərdən idi. Azərbaycan müstəqil ölkə elan edildikdən cəmi 19 gün sonra iyunun 16-sında hökumət Tiflisdən Gəncəyə köçür. Bura Azərbaycan Dövlət Aqrar Universitetidir. Ali təhsil ocağı kimi nə qədər ali olsa da, tarixi bina baxımından da bir o qədər ali və əhəmiyyətlidir. Məhz Cümhuriyyət dövründə var gəl edən bir çox tarixi hadisələrin, hətta tarixi ilklərin şahidi olub bu bina. Azərbaycan Xalq Cümhuriyyətinin Gəncə dövrü bütöv bir tarixin önəmli hissəsidir. Məhz Gəncədə Azərbaycan dili dövlət dili elan edildi. Məhz Gəncədə Azərbaycan Xalq Cümhuriyyətinin vətəndaşlığı haqqında qərar qüvvəyə mindi. Məhz Gəncədə Dahi Üzeyir bəyin başçılığı ilə Azərbaycan qəzeti işıq üzü gördü. Azərbaycan Xalq Cümhuriyyəti dövründə qəbul edilən ən vacib qərarlardan biri isə dövlət bayrağımızın qəbul oldu. Yəni verilən qərarların tamı məhz bu binada qəbul edilib. Elə tarixi əhəmiyyətindən irəli gələrək şəhər ictimaiyyəti 28 may tarixini İllər də məhz bu binada bayram edir. Öz əbədi olaraq müstəqil Azərbaycanın məğrur vətəndaşları kimi. Tarixə hörmət, bugünə etimad, gələcəyə inamla müstəqilliyi uğrunda mücadilə aparan şəxsiyyətlərin ruhunu şad edərək. İstiqlaliyyətin, çalınacaq zəfərlərin mübarək Azərbaycan. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Zülfiyyə Telman qızı, Emin Məmmədzadə, Gəncə.